Hə, gəl zəhmət olmasa yaxınlaşaq. Mən bir daha digər həkimlərimizə, buradan əzizlərimizə təşəkkürümüzü bildirirəm. Ürəyimiz bilirəm, hamımızın buradadır. Öpürürüz. Mən dedim, ey bayaq, dedim, bəs Pərvanə hanı? Dedilər ki, Pərvanə... Kim hazırlayıbsa əllərinə sağlıq. Ləzzət, təşəkkürlər, ləzzət. Çox sağ olun. Var olasınız, 077-627-8232, ləzzət. Çox sağ olun, həmişə... İl boyu siz belə kreativ tortlar gətirdiniz. Mən də buradayam. İnsanların zövqünü oxşadınız, can. Xahiş edirəm, gəlin dəfə inşallah qismət olsa, açılışda pərmanən şəkil olsun. Bəli, ikimiz bir yerdə. Yox, çıxartmaq lazımdır. Niyə? Əvəz-əvəz olsun. Bir yerdə. Hə, can. Öpürəm. Nə gözəl, ay Allah, mən arzu edirəm ki, salamatçılıq olsun. Dünyamız birinci salamatçılıq olsun. İnsanların əhval-ruhiyyəsi yaxşı olsun. Sentyabrda gözəl xəbərlərlə belə könül xoşluğu ilə gələk biz inşallah sizin görüşünüzə, hüzurunuza. İnşallah, salamatçılıq olsun. Ürəyinizdə olan bütün arzuları Allah həyata keçirsin. Heç kimin gözü arxada qalmasın. Xəstələnməyin, ha. Bax, can sağlığı arzu edirəm birinci hər birinizə. Çünki deyir, sağlam bədəndə sağlam ruh olar. Hə? Bir dənə söz deyim. Can. Biz çalışırıq hamını məhəbbətin qazanaq. Bəli. Bizi istəyəni biz istəyirik. Hətta çalışıq bizi istəməyənləri də istəyək. Onlar da çalışaq, məhəbbətin qazanaq. Bizim niyyətimiz ancaq tamaşaçı məhəbbətidir. Siz üçün yaşayırıq, özümüz üçün yox. Bu həkimlər, bütün müxtəlif sahənin adamları ancaq sizin üçün yaşayırıq. Siz də bizim qədrimizi bilin, biz də sizinlə xoşbaxt günlər yaşayırıq. Var olasınız. Çox gözəl. Şəbəsdir, şəbəsdir. Şəbəsdir, şəbəsdir. Adam oxşadı. Dostlar, mübarək olsun, mübarək olsun. Bu benim için 5 yaşı var, inanılmaz bir şeydir. Valla çok çətindir. Ve yeni mövsümdə İnşallah görüşənə qədər. Allaha əmanət olun. Allah sizdə olsun. Özünüzə yaxşı baxın. Sağ olun. Var olun. Sağ olun. Sağ olun. Sağ olun. Çıldarlıq oldu qalın.